PKK terror təşkilatına qarşı aparılan erin əməliyyatı çərçivəsində Bingöl, Muş və Diyarbakırın kənd ərazilərində yeni payız qış əməliyyatının başlanması üçün əmr verilib. Bu barədə Türkiyənin Daxili İşlər Nazirinin müavini Mehmet Ersoy və Jandarma Qüvvələrinin General Mayoru Arif Çətin məlumat verib. Bildiriblər ki, PKK'nın kökünü kəsmək üçün 2520 hərbiçidən ibarət 13 tabor yaradılıb. Qeyd edilib ki, Muş vilayətinin Şeniyarla və Bingöl vilayətinin Sağgözü rayonunun kənd ərazilərində başladılan əməliyyat Diyarbakır vilayətinin Liçi rayonu ərazisində yerləşən jandarma, şəhidi Termin Hubeyb Turan adına baza ərazisindən idarə olunur. Hacıqabul rayonu ərazisində ağır yol nəqliyyat hadisəsi baş verib. Hadisə Bakı-Qazax magistral yolunun 395-ci kilometrliyində qeydə alınıb. Belə ki, itibarlı sərnişin avtobusu ilə yük avtomobili toqquşub. Hadisə yerinə Şirvan, Hacıqabul və Sabirabad rayonlarının təcili yardım avtomobilləri cəlb edilib. Qəza nəticəsində Ucar rayon sakini 1966-cı il təvəllüdlü Niyazova Məhəbbət Niyaz qızı, Bərdə rayon sakinləri 1961-ci il təvəllüdlü Quliyeva Rahilə Fərux qızı, 1966-cı il təvəllüdlü Hüseynova Hökmə Mahmud qızı, Ağdam rayon sakini, 2001-ci il təvəllüdlü Qasımov, Elnur Eldəniz oğlu və daha 8 nəfər xəsarət alıb. Yaralılar Şirvan şəhər mərkəzi xəstəxanasına yerləşdiriliblər. Digər yaralıların da şəxsiyyəti müəyyənləşdirilir. Faktla bağlı araşdırma aparılır.